Azərqaz İstehsalat Birliği tərəfindən paytaxtın müxtəlif ərazilərində pərakəndə şəkildə qanunsuz qaz çəkilişi aparılan ünvanlar aşkarlanıb. Paytaxtın Binəqədir ailə ərazisində ayrı-ayrı vətəndaşların ünvanlarına bəzi işbazlar tərəfindən qanunsuz olaraq qaz sayğacları quraşdırılmışdır. Bununla bağlı bugün Azərqaz İstehsalat Birliyinin əməkdaşları ilə Binəqədir rayon polis idarəsinin 6-cı polis bölməsinin əməkdaşları birgə reyd keçirmişlər. Həmin reydin nəticəsi olaraq ayrı-ayrı ünvanlardan ümumilikdə 9 ədəd sayğac çıxarılaraq adiyyatı üzrə təhvil verilmişdir. Qeyd edək ki, bir ay bundan öncə Azərqaz İstehsalat Birliyinin məsul şəxsləri həmin ünvanda olub və vətəndaşlara işbazlarla ünsiyyət qurmamağı, qaz çəkilişi üçün asan xidmət və asan kommunal mərkəzlərinə müraciət etməyi tövsiyə ediblər. Azərqaz İstehsalat Birliyinin Bakı Regional Qaz Satışı Departamentinin Hüquq Şöbəsinin rəisi Röyal Süleymanovun sözlərinə görə qeyd edilən faktlar hüquq mühafizə orqanları tərəfindən araşdırılacaq.